Gəncədə isə 6 avtomobilin iştirakı ilə zəncirvari qəza baş verib. Şəhərin şərq çıxışında qaz 53 markalı avtomobil idarəetmədən çıxaraq aşıb. Yoldan keçən bir neçə sürücü avtomobilləri saxlayaraq qəzaya düşən şəxsə kömək etmək istəyib və bu zaman Bakı-Gəncə xətti üzrə işləyən Mercedes markalı avtobus qarşısındakı Mercedes markalı 2 mini avtomobilinə çırpılıb. Həmin avtomobillər də digər maşınlara dəyib. Qəza zamanı avtobusda olan sərnişinlərdən xəsarət alan olmasa da, avtomobillərdə olan 51 yaşlı İlqar Əliyev, 25 yaşlı Hüseyin Şirani və 20 yaşlı Nərmin Verdiyeva xəsarət alaraq xəstəxanaya aparılıblar. Faktla bağlı Baş Dövlət Yol Polisi İdarəsində araşdırma aparılır. Şöbəmizə 3 nəfər avtoqəza nəticəsində xəsarət almış xəstələr daxil olub. Onlardan ikisi deməli yüngül bədən xəsarətlərindən bud nahiyəsinin əzniyi, diz aşıq nahiyəsinin sıyıqları ilə yüngül xəsarətlərdir. Biri isə deməli başın əzilməsi, baş nahiyəsinin əzilməsidir. Sol kürək nahiyəsinin əzniyi və çoxsaylı sıyrılmış yaralarla hal-hazırda şöbəmizdə deməli sonrakı müayinə və müalicə üçün saxlanılmışdır. O birisi 2 nəfər evə buraxılıb.